Değerli izleyiciler ve nihayet gözlediğimiz görüntüler geldi. Qondarma qurumun rəhbərlərindən olan, keçmiş rəhbərlərindən olan Arayik Harutyunyanın saxlanma görüntüləri yayıldı. Daha da ekleyeyim, dünən foto görüntüləri yayılmışdı. İndi isə video görüntülər yayılıb və Arayik Harutyunyan cinayət məsuliyyətinə cəlb edilib. Değerli izleyiciler, Azərbaycan Respublikasının Qarabağ ərazisində fəaliyyət göstərmiş qanunsuz erməni silahlı birləşmələrinin törətdikləri sülh və insanlıq əleyhinə müharibə, terrorçuluq və digər cinayətlərin araşdırılması ilə bağlı başlanmış cinayət işləri üzrə Azərbaycan Respublikasının Baş Prokurorluğu və Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən kompleks tədbirlər həyata keçirilir. Bu barədə Azərbaycan Respublikasının Baş Prokurorluğu və Dövlət Təhlükəsizliyi Xidmətinin birgə məlumatında qeyd olunub və bildirilib ki, araşdırmalar zamanı Azərbaycanın Xankəndi şəhərində anadan olmuş 1973-cü il təvəllüdlü Harutyunyan Arayik Vladimir tərəfindən Azərbaycan Respublikasının ərazisində qondarma Dağlıq Qarabağ Respublikasının prezidenti və digər adlar altında təcavüzkar müharibənin aparılmasında iştirak edilməsi, muzluların yığılması, onlara təlim keçirilməsi və maliyyələşdirilməsinə, həmçin onlardan hərbi münaqişədə və hərbi əməliyyatlarda istifadə edilməsinin təşkil olunmasına, silahlı münaqişə zamanı beynəlxalq humanitar hüquq normalarının pozulmasına, silahlı münaqişə dövründə cinayətkar əmr verilməsinə əsaslı şübhələr müəyyən edilmişdir. Bundan başqa, Arayik Harutyunyan tərəfindən Azərbaycan Respublikasının qanunvericiliyi ilə nəzərdə tutulmayan silahlı birləşmələrin formalaşdırılmasına və fəaliyyətinin təşkilinə cinayətkar birlik halında həmin birləşmələrin silah, onun komplekt hissələri, döyüş sursatı, partlayıcı maddələr, hərbi texnika və əskəri ləvazimatla təchizinə və bunlardan istifadə hazırlığı üzrə təlimlərin təşkil edilməsinə, eləcə də qaçaq malçılıq yolu ilə ölkəmizə gətirilməsinə və terrorçuluğun maliyyələşdirilməsinə əsaslı şübhələr müəyyən olunub. İstintaq əməliyyat tədbirləri nəticəsində həmçinin Arayik Harutyunyan tərəfindən terror aktlarının törədilməsi məqsədi ilə Azərbaycan Respublikasının ərazilərinin davamlı şəkildə minalanması, cəbhə zonasından kənarda yerləşən əhalinin sıx məskunlaşdığı Azərbaycan Respublikasının Gəncə şəhəri və Bərdə rayonunun yaşayış məntəqələri və mülki obyektlərinin hədəfə alınaraq ballistik və digər növ raketlər atılmaqla çoxsaylı mülki şəxslərin öldürülməsi və onlara müxtəlif dərəcələr bədən xəsarətlərinin yetirilməsi, mülki və hərbi infrastruktura ağır nəticələrə səbəb olan ziyan vurulması ilə nəticələnən terror hücumlarının təşkil olunması və digər çoxsaylı cinayətlər törədilməsinə əsaslı şübhələr müəyyən edilmişdir. Arayik Harutyunyan 2020-ci il oktyabrın 28-də Azərbaycan Respublikasının cinayət məcəlləsinin müvafiq maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilmiş, barəsində məhkəmənin qərarı əsasında həbs qəti imkan tədbiri seçilərək beynəlxalq axtarışa verilmişdir. Cari il oktyabrın 3-də isə Arayik Harutyunyan Dövlət Təhlükəsizlik Xidməti tərəfindən Xankəndi şəhərində saxlanılmış, ona cinayət məcəlləsinin 100, 116, 117, 120, 214, 214.1, 214.3, 218, 279-cu və digər maddələri ilə ittiham elan edilib. Hazırda Baş Prokurorluq və Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən zəruri və təxirə salınmaz istintaq əməliyyat tədbirləri davam etdirilir. Video görüntülərə isə tam baxaq, dəyərli izləyicilər, saxlanma videosu onunla bağlı verilən informasiya. Tədbiri seçilərək beynəlxalq axtarışa verilmişdir. Cari il oktyabrın 3-də Arayik Harutyunyan Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən Xankəndi şəhərində saxlanılmış, Azərbaycan Respublikasının Qarabağ ərazisində fəaliyyət göstərmiş qanunsuz erməni silahlı birləşmələrinin törətdikləri sülh və insanlıq əleyhinə müharibə, terrorçuluq və digər cinayətlərin araşdırılması ilə bağlı başlanılmış cinayət işləri üzrə Azərbaycan Respublikasının Baş Prokurorluğu və Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən kompleks tədbirlər həyata keçirilir. Araşdırmalar zamanı Azərbaycanın Xankəndi şəhərində anadan olmuş 1973-cü il təvəllüdlü Harutyunyan Arayik Vladimir tərəfindən Azərbaycan Respublikasının ərazisində Qondarma Dağlıq Qarabağ Respublikasının prezidenti və digər adlar altında təcavüzkar müharibənin aparılmasında iştirak edilməsi, muzluların yığılması, onlara təlim keçirilməsi və maliyyələşdirilməsinə, həmçinin onlardan hərbi münaqişədə və hərbi əməliyyatlarda istifadə edilməsinin təşkil olunmasına, silahlı münaqişə zamanı beynəlxalq humanitar hüquq normalarının pozulmasına, silahlı münaqişə dövründə cinayətkar əmr verilməsinə əsaslı şübhələr müəyyən edilmişdir. Bundan başqa, Arayik Harutyunyan tərəfindən Azərbaycan Respublikasının qanunvericiliyi ilə nəzərdə tutulmayan silahlı birləşmələrin formalaşdırılmasına və fəaliyyətinin təşkilinə cinayətkar birlik halında həmin birləşmələrin silah, onun komplekt hissələri, döyüş sursatı,
partlayıcı maddələr, hərbi texnika və əskəri ləvazimatla təchizinə, bunlardan istifadə hazırlığı üzrə təlimlərin təşkil edilməsinə, eləcə də qaçaqmalçılıq yolu ilə ölkəmizə gətirilməsinə və terrorçuluğun maliyyələşdirilməsinə əsaslı şübhələr müəyyən edilmişdir. İstintaq əməliyyat tədbirləri nəticəsində həmçinin Arayı Karutunyan tərəfindən terror aklarının törədilməsi məqsədilə Azərbaycan Respublikasının ərazilərinin davamlı şəkildə minalanması, cəbhə zonasından kənarda yerləşən əhalinin sıx məskunlaşdığı Azərbaycan Respublikasının Gəncə şəhəri və Bərdə rayonunun yaşayış məntəqələri və mülki obyektlərini hədəf alaraq ballistik və digər növ raketlər atılmaqla çoxsaylı mülki şəxslərin öldürülməsi və onlara müxtəlif dərəcəli bədən xəsarətlərinin yetirilməsi, mülki və hərbi infrastruktura ağır nəticələrə səbəb olan ziyan vurulması ilə nəticələnən terror hücumlarının təşkil olunması və digər çoxsaylı cinayətlər törədilməsinə əsaslı şübhələr müəyyən edilmişdir. Arayı Karutunyan 2020-ci il oktyabrın 28-də Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilmiş, barəsində məhkəmənin qərarı əsasında həbs qəti imkan tədbiri seçilərək beynəlxalq axtarışa verilmişdir. Cari il oktyabrın 3-də Arayı Karutunyan Dövlət Təhlükəsizlik Xidməti tərəfindən Xankəndi şəhərində saxlanılmış, ona Cinayət Məcəlləsinin 100, 116, 117, 120, 214, 214-1, 214-3, 218, 279-cu və digər maddələri ilə ittiham elan edilmişdir. Hazırda Dövlət Təhlükəsizlik Xidməti və Baş Prokurorluq tərəfindən zəruri və təxirə salınmaz istintaq əməliyyat tədbirləri davam etdirilir.